Sovetlər Birliği dağılandan sonra Amerika Kongresi azadlığa dəstək aktı qəbul etdi. Bu sənəd bütün keçmiş müttəfiq respublikalara humanitar yardım məqsədi daşıyırdı. Lakin Azərbaycan bundan kənarda qaldı. 1992-ci ildə erməni lobbisinin nümayəndələrinin təsiri altında sənəddə düzəliş qəbul edildi və Azərbaycanın adı siyahıdan çıxarıldı. Bununla da Amerika Birləşmiş Ştatları qəbul etdiyi 907-ci sənəddə düzəliş etməklə Azərbaycana dövlət yardımını dayandırdı. Halbuki o dövrlərdə Xocalı, Şuşa və Laçın ərazisində gedən əməliyyatlar ən aktiv fazada idi. Və səbəb nə idi ki, Azərbaycan Ermənistanı blokadaya, yəni mühasirəyə alıbdır. Necə biz almışıq ki, bizim torpaqlarımız işğal altına düşüb, ancaq bizə qarşı sanksiyalar tədbiq olundu, yaptırımlar tədbiq olundu və bugünə qədər o yaptırım hələ də qüvvədədir. Onun nömrəsi də var, 907-ci düzəliş. Deməli, azadlığa dəstək aktının 907-ci düzəliş bizə yaptırım uyğulayır. Bu qədər ədalətsizlik ola bilər. Beynəlxalq kütləvi informasiya vasitələrinin nümayəndələrinin qatıldığı mətbuat konfransında bunun ədalətsiz qərar olduğunu bəyan edən dövlət başçısı bildirdi ki, Birləşmiş Ştatların ölkəmizə qarşı tətbiq etdiyi sanksiyaların bir qismi bu gün də qüvvədədir. Məsələn, Amerika Birləşmiş Ştatlarının Azərbaycana silah və hərbi texnologiya satmaqdan imtina etməsini göstərə bilərik. Azərbaycan xarici siyasətində bu qərarın ləğv olunması belə deyək, çox vacib xətlərdən biri idi. Və mənim yadımdadır ki, 98-ci ildə bizim lobby fəaliyyəti nəticəsində bu qərar səs verməyə çıxarılıb və təəssüflər olsun ki, 500 kongresmindən bizə cəmisi 22 səs bəs eləmədi ki, bu qərar ləv olunsun. Yəni, bu qərar daha çox, belə deyək, siyasi arena idi ki, harada Azərbaycan lobbisi və Ermənistan lobbisi bir-birinə toxuşurdular. Maraqlı haldır ki, Ermənistana qarşı da 508-ci qərar qəbul olunmuşdu. Bunun da səbəbi o idi ki, bu ölkə digər bir postsovet ölkəsinin ərazisini işğal edib. Və bu qərar 2004-cü ildə ləğv olunmuşdu. Ümumiyyətcə, sizə deyim ki, Amerika Birləşmiş Ştatlarında o hüquqi sistem çox mürəkkəbdir. Bu ikili standartın olunması barəsində 907-ci düzəlişi həmişə bir misal kimi gətirməlidir. Təpədən dırnağa qədər silahlanan, 30 ilə yaxın müddətdə 1 milyondan çox Azərbaycan vətəndaşını qaçqın və köçkün vəziyyətdə yaşamağa məcbur edən, 21-ci əsrdə Xocalı soyqırımını törədən, BMT-nin qətnamələrini yerinə yetirməyən, 4 həmsərhəd qonşu dövlətdən 3-ünə qarşı torpaq iddiası qaldıran Ermənistana isə sonradan hərbi yardım ayrılmağa başladı. Çünki Ermənistan, Gürcüstan, Ukrayna və Qazaxıstana qarşı 907-ci düzəliş Konqres tərəfindən aradan qaldırıldı. Bir Azərbaycandan başqa. Azərbaycan hökuməti isə 907-ci düzəlişin ləğvini tələb etsə də istəyinə nail ola bilmədi. 2001-ci il sentyabrın 11-də Amerika Birləşmiş Ştatlarında məşhur ekiz güllələrinin vurulması ilə vəziyyət kökündən dəyişdi və düzəliş müvəqqəti olaraq donduruldu. Onu bir il müddətinə təkrar dondururlar. Yəni, davamlı olaraq dondururlar və bu da meyər odur ki, Azərbaycan antiterror əməliyyatlarında, qlobal terrorizmə qarşı əməliyyatlarda Amerika Birləşmiş Ştatlarına kömək edir, yaxından iştirak edir. Azərbaycan bundan başqa bir sıra ölkələrdə qarşı qlobal missiyalarda, NATO hərbi missiyalarında və sülh məramlı qismində iştirak edib. Azərbaycan öz ərazisindən xüsusilə Əfqanistandakı terrorizmə qarşı mübarizə üçün istifadə olunan uçuşların və nəqliyyatın logistikanın həyata keçirilməsinə şərait yaradıb. Bütün bunlara görə Azərbaycanın buradakı tutduğu mövqe nəzərə alınaraq 907-ci düzəliş hər il dondurulurdu. 10 noyabr bəyanatından sonra isə Azərbaycan və Ermənistan arasında ərazi bütövlüyü təmin olundu. İndi vəziyyət fərqlidir. Maraqlıdır, bundan sonra Azərbaycan üçün 907-ci düzəlişin mahiyyəti qalıbmı? Demək olar ki, 907-ci düzəlişin qəbul edildiyi və orada vurulan hər iki şərt aradan götürüldüyünə görə bu düzəliş bir dəfəli ləğv edilməlidir. Çünki gələcəkdə hansısa bizim Amerika Birləşmiş Ştatları ilə əməkdaşlığımıza kölgə salmaq istəyən, əməkdaşlığa mane olmaq istəyən qüvvələr bundan istifadə edə bilərlər.
Məlumat üçün bildirək ki, 1992-ci ildə 907-ci düzəlişin qəbul edilməsində Birləşmiş Ştatların hazırki prezidenti Joe Bidenin xüsusi fəallığı olmuşdu. Sənədin yenidən gündəmə gəlməsinin Bidenin hakimiyyətdə olduğu dövrə təsadüf etməsi tarixi ədalətsizliyi rahatlıqla aradan qaldıra bilər. Bu həm də Amerika-Azərbaycan əlaqələri üçün böyük jest olardı.